Çox sağ olun, təşəkkür edirəm. Az öncə BMT tribunasından çıxış etdim və əsas mənim sözümündə məsələn İlham Əliyevin mənə son zamanlar verdiyi adlarla bağlı oldu. O məsələn düşük, tərxək, sərxoş, san. Bu adların heç biri ilə razılaşmıram. Onu da tribunadan elan elədim. Məsələn, burada bir adla mən məsələn razılaşdım. O da daban yalayan. Niyə daban yalayan? Çünki bu daban yalayan sözünün dalında yan sözü var. Ona görə mən o sözlə razılaşdım. Qalanlarını rədd edirəm və bundan razılaşmıram. Bir də ki qaldı, bizə o məsələn deyirlər ki, siz Qarabağın tarixin saxtalaşdırız. Xeyr, orada kişi qadrin şəhəri var. Biri Rauf Arif oğlunun, biri isə bir şahinin şərəfinə qoymuşuq. Özünüz də görürsünüz ki, bunu Azərbaycan saytlarda yayınladılar. Bu belədir.